Salam əhəmmət qanal izləyicilərimiz bu gün əməsə məsəl qəsəbəsində 2 nömrəli məktəbin yanında ipoteka yararlı, evin otorpant tam tiksənatı olan evimizdə məsənəcə evimizin önündən baxdıq belə bir, bir gözəl fasad görünüşü var. Evimiz 2 ailə yararlıdır. Qiymət çox sərfəli bir qiymətdir. 65.000 manata satışa çıxıb sözsüz real alıcılan endirəm olunacaq. Yuxarı mərtəbəsi tam remontludur, aşağı mərtəbəsi isə suaxlıdır. Yerinin betonu verilib, saxlanılıb. 1-ci nəvədə məhsul 2-ci mərtəbəsən tanış edim. Xatırlayın ki, dün e, yolun hündür tərəfində yerləşir. Yəni həmişə kimi yəni, 0-dır. Qaz və su, işıq mərkəzi konsul hamı qaidəsində də pəncərələr şəbəkə pəncərələri qoşa şənətə sonlunub. Burası isə evimizin giriş hissəsidir. Elektrik arızası sağ tərəfdədir. Solda evimizin mətbəxidir. Bir yataq otağı, ikinci yataq otağı sağda, qonaq otağı solda isə evimizin sanuzelidir. Belə bir gözəl bir qonaq otağımız var. Ordan da bir başaq Sumqat arasından Gəncə şəhərinə çıxışı da var, yolu da var, onu xatırladımsa. Kombi sistem çəkilib, hazır vəziyyətdədir, belə bir gözəl bir evimizin. Qonaq otağı var. Və burda isə evimizin mətbəxidir. Burda da mətbəx mebeli 60 sm yığılılıqda, yəni xidmani bir soosu qoq qabrazlıqlar edə bilərsiz. Evin içərisinə kimi qazlı su, işıq çəkilib, hazır vəziyyətdədir. Və burda evimizin sanitariya qovşağıdır. Belə bir gözəl bir yataq otağıdır hörmətli qalan izləyicilərimiz. Hündürlüyü 2.90-dır. Və sonuncu yataq otağı ilə mən isti, tanış edib. Bu yataq otağımız biraz genişdir nisbətən soldakı yataq otağı ilə. İndi isə mən səyahət yanı səhifəsindən tanış edəcəm. İnşallah ev olma insanlar Allah təala belə gözəl evlər xizmet etsin. Kanalımıza abunə olmağı bilirik bə mə unutmayın ki, yenə satışa çıxana bilər birinci növbədə siz tanış ola bilərsiz. Burdan da mən səyahət yanı səhifəsinə tanış edim. Evimizin birinci mərtəbəsi e, remotsuzdur, qarası vaxtdadır. Yəni istəyə görə 2 ailədir yararlıdır. Kombi sistem sol tərəfdən çəkilib, qazna kimi çəkilib, elektrik sisteminə kimi çəkilib. Burda da gördüyünüz kimi hazır vəziyyətdədir. İstərsə burada birinci mərtəbədə sanitar otaqlar, yəni sanitar boşay yəni, çıxdır bilərsiniz. Kanal xətti var, e, su xətti var burada mövcuddur. Burdan da bölüb bir otaq düzəldə bilərsiniz, burdan da bölüb yenə yəni, də 2 dənə də burdan yuxarıda olduq düzəldə bilərsiniz. Və yaxud da boya boy ona otaq düzəldə bilərsiniz. Burda düz bax burda gördüyünüz solda bir otaqı da sağda bir otaqı, burdan da bax belə bölə bilə bilərsiniz. Ya da və yaxud da ki bax belə bir bilə bütün saxlaya bilə bilərsiniz. Suvağı vurulub, betonu səçəsqəsi verilib. Stupolda verə bilərsiniz bura. Hazır vəziyyətdədir. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər nisbet etsin. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni səçəsqə evlərin birinci növbədə siz tanış ola biləsiniz.